Sevinç Hanım, İlham Əliyevin Cumhuriyyət qurucularını torpaq verməkdə Ermənistana, İrəvanı Ermənistana təhvil verməklə, güya xəyanət eləməkdə, cinayət törətməkdə ittiham etməsi absurddur, qeyri-ciddidir, tamamilə reallıq hissini itirmək deməkdir. Kimsə İrəvan da daxil olmaqla qədim Azərbaycan ərazilərini Cumhuriyyət qurucularına vermişdilər ki, onlar da onu kiməsə versin. Cumhuriyyət qurucuları Böyük Rəsulzadə başda olmaqla yoxdan bir dövlət yaradıblar. Bilirsiniz onlar Cumhuriyyəti arada elan ediblər. Tiflisdə heç Azərbaycanda ayaq basacaqları, nəzarət eləyəcəkləri ərazi yox idi onların. Bakı erməni rusların əlində, Şirvan, Şamaxıdan Lənkərana qədər. Bütün Xəzər sahili ermənilərin, rusların əlində. Hətta Gəncədə nə qədər böyük bir erməni qüvvələri vardı. Qarabağda, Naxçıvanda, Zəngəzurda, hər yerdə erməni və rusların nəzarəti vardı. Bilirsiniz, əziz həmvətənlər, biz tarixdən danışanda o dövrü təsəvvür eləməyi bacarmalıyıq. İlham Əliyev özü təsəvvür eləməyi bacarmalıdır. Hansısa bir Azərbaycan dövlətindən söhbət getmirdi ki, o dövlət qalıb cümhuriyyətin qurucularına miras kimi olardı, onu kiməsə veriblər. Biz hamımız Rusiya Çar İmperiyasının tərkibinə qatılmışdıq. Təqribən 90 il, həmin o 18-ci ildən əvvəl biz qatılmışdıq Çar İmperiyasının tərkibinə. Xalqları qarışdırmışdılar bir-birinə, bir imperiyanın tərkibindəydik. Xüsusən Ermənistanın erməniləri bütün dünyadan toplamışdılar, Cənubi Qafqaza gətirmişdilər. Bir hissəsi də məlum o 1915-ci il hadisələrindən sonra Türkiyədən gəlmişdi. Və xeyli sayda erməni əhalini gətirmişdilər Cənubi Qafqaza müxtəlif bölgələrə. İrəvanda artıq çoxunluğu erməni əhali təşkil edirdi. Artıq 1900-cü ildə, nəinki 1918-ci ildə, artıq 1900-cü ildə İrəvanda çoxunluq erməni əhalinin əlində idi. Təbii ki, onların doğma torpağı deyildi. Onlar ora gətirilmişdilər, amma imperiya gətirmişdi. Və o cümlədən Bakı şəhərini belə Azərbaycandan almaq istəyirdilər. Və belə bir vaxtda bizim bir 30, 40, 50, 100 vətənpərvər ziyalımız, təsəvvür edin, ordusu yox. İndiki kimi mediası yox, interneti yox, sərvəti yox. Ancaq vətənpərvərlik hesabına, özlərinin avtoriteti hesabına cumhuriyyət elan edirlər. Qısa müddətdə ordu yaradırlar. Türkiyənin dəstəyini əldə edirlər və bütün o ermənilərin mübahisələndirdiyi ərazilərin hamısını bir ilin ərzində Bakıdan Qarabağa qədər, Zəngəzura, Naxçıvana qədər onların hamısını ermənilər o zaman mübahisələndirirdilər, əziz həmvətənlər. O zaman artıq mübahisələnmə başlamışdı. Onların hamısını azad edirlər və bizə 114 min kvadrat kilometr bir torpaq miras olaraq qoyub gedirlər. Müstəqilliyi bizə miras olaraq qoyub gedirlər. Əgər onlar o dövləti qurmasaydılar, kim deyir ki, SSR-i parçalananda, dağılanda bizim taleyimiz müstəqil dövlətin yaranması ilə nəticələnəcəkdir? Dağıstanın, Çeçenistanın, Tatarıstanın, başqalarının taleyi göz qabağında deyilmi? O zaman, o çətin şəraitdə o dövlət quruldu. İndi deməli İlham Əliyev ildə bir neçə dəfə mütləq onlardan bəhs eləyir, onları ittiham eləyir. Kim bunu deyir? Azərbaycanın ayrılmaz parçası olduğunu bütün dünyanın qəbullədiyi Xan kəndinə, Xocalıya, Ağdərəyə, digər bizim Qarabağ torpaqlarına gedə bilməyən dövlət başçısı 100 il bundan qabağın davasını çəkir ki, o şəraitdə ordusu olmayan, Azərbaycanın heç bir ərazisinə faktiki nəzarəti olmayan insanlar mübahisələndirilən 4-5 ərazinin bircəciyindən vaz keçib yerdə qalan hamısını Azərbaycan üçün təmin ediblər. Absurd deyilmi bu? Bunun indi bu saat hansı mənası var axı? Yox, əgər mən bir halda İlham Əliyevə haqq verərdim ki, o tarixi Ermənistanın əleyhinə olan tarixi danışardı. Deyərdi ki, əslində bugünkü Ermənistanın paytaxtı da İrəvan bizim qədim torpaqlarımızdır. İrəvan xanlığını bütün dünya bilir. Bu, qədim Azərbaycan torpaqlarıdır. İndi onlar başqa yerlərdən didərgin düşüblər. Sığınıblar Cənubi Qafqaza. Rusiya imperiyası onları köçürdüb gətirdib. Və Azərbaycanlılar da xoş məram göstərib, onların da Cənubi Qafqaza bir dövləti olması üçün o ərazilərdə dövlət qurmalarına mane olmuyor.
Bu belə deyilsəydi, hə, onda başa düşərdim ki, bu Ermənistana minnət qoymaq üçün deyilir. Amma burada axı İlham Əliyevin hədəfi Rəsulzadə və Cumhuriyyət qurucularıdır. Və nəyə görə o hədəfdir? Çox paradoksal görünsə də, inandırıcı görünməsə də, çox böyük ehtimalla Rəsulzadə və Cumhuriyyət qurucularına həsəd hissidir. Baxın, 70 il Sovet hakimiyyəti, 30 il ailə hakimiyyəti. Rəsulzadə və Cumhuriyyət qurucularını hörmətdən salmağa çalışır, bacarmır, alınmır. İnsanlar Rəsulzadə Cumhuriyyət ideyalarına tapınırlar. İmkan düşən kimi Rəsulzadə yoluna gedəcək yenidən Azərbaycan xalqı. Və bu İlham Əliyevi narahat edir. Nəyə görə narahat edir? Bilirsiniz, burada bir ideoloji, böyük bir məsələ var. Cumhuriyyətçilik nədir? Səltənətçiliyin, mütləqiyyətin, monarxiyanın, ailə hakimiyyətinin alternativi. Deməli, həmin o 105 il bundan qabaq ki, bizim cümhuriyyətimiz qurulub, o zamana qədər əksər o geridə qalmış ölkələrdə, çox az sayda ölkədə respublika, cümhuriyyət vardı. Monarxiyalar mövcud idi. Monarxiyalar, yəni bir-birinə övladına ötürə-ötürən qeyri-məhdud hakimiyyəti davam elətdirir. Geridə qalmış, feodal dövründən qalmış bir idarə etmə. Cümhuriyyət ona qarşı yaranıb. Cümhuriyyət prinsipləri nədir? Hakimiyyəti xalq seçməlidir. Hakimiyyət bölgüsü olmalıdır. Dövlət idarə etməsi xalqa xidmət olmalıdır. Xalq heç kimə borclu deyil, monarxa borclu deyil, onun ailəsinə borclu deyil. Xalqın sərvəti xalqın olmalıdır. Xalqın hüquq və vəzifələri, hüquq və azadlıqları olmalıdır. Xalq ən üstün dəyərdir və ən böyük qüvvədir. Və bütün bunların hamısını İlham Əliyev özünə təhlükə kimi görür. Çünki həmin o dünya görüşü ailə hakimiyyətini qəbul eləmir. Əgər bugün azərbaycanlılar Rəsulzadədən yanadırlarsa, cümhuriyyətə sahib çıxırlarsa, bu alt şuurda o demək ki, azərbaycanlılar ailə hakimiyyəti istəmir. Azərbaycanlılar seçilmiş hakimiyyət istəyir. Azərbaycanlılar hakimiyyət bölgüsü istəyir. Azərbaycanlılar parlamentarizm istəyir. Azərbaycanlılar Əliyevlərə qarşıdır. Bu o deməkdir. İlham Əliyev də bunun fərqindədir. Amma onun elədikləri heç bir effekt vermir. Əks təsirdən başqa. İlham Əliyevin sözünün çəkisi ilə azərbaycanlılar Rəsulzadədən uzaq düşməz. Cumhuriyyət irsindən imtina eləməz. Və həm də bu qədər Azərbaycan üçün negatif hərəkətlərə yol verəndən sonra indi 105 il bundan qabaq bizə cumhuriyyət əmanət qoyub getmiş böyük şəxsiyyətləri hədəf göstərmək həqiqətən də ciddi qəbul olunmur. Sosial şəbəkələrə baxmırmı İlham Əliyev? Ətrafı, onu heç istəyən yoxdurmu? Demirmi ki, sadə insanlar ona necə cavab verir? İnsanlar, biri deyir ki, yəqin ki, 9 noyabr 2020-ci ildə Xankəndinin azad edilməsinin də qabağını cumhuriyyətçilər alıb. Bunu da deyirlər. Deyirlər, ola bilsin ki, o Rusiya sülh məramlarını da 28 ildən sonra Rusiya ordusunu sülh məramlı adı altında Qarabağa qaytaran da yəqin o cumhuriyyət qurucuları olub. İnsanlar onu başa düşürlər ki, İlham Əliyev özü hakimiyyətdə idi, bir dövlətin başçısı idi. Bu dövlətin 20% torpaqları işğal altında idi və İlham Əliyev də 17 il buna sərasər dözdü. Və insanlar başa düşürlər ki, 2018-ci ildə Ermənistanda demokratik inqilab olmasaydı, Paşinyan hakimiyyətə gəlməsəydi və Putin onu cəzalandırmaq fikrinə düşməsəydi, biz elə bugünə qədər də həmin o işğalla barışacaqdıq. Necə ki, 17 ildə barışmışdıq. İnsanlar bunun hamısını bilir və ona görə də bu qədər sərvətlə, belə bir ordu ilə, bu qədər dünya tərəfindən tanınmış bir ölkənin gücü ilə Xan kəndində, Şuşanın ətraf kəndlərində, Xocalıda Azərbaycanın suverenliyini bərqərar eləyə bilməyən bir dövlət başçısı oturub 105 il bundan qabaq artıq rusların çoxdan defakto ermənilərə verdiyi, erməniləşdirdiyi əhalinin böyük hissəsini İrəvanın xəyanət nəticəsində verildiyindən danışmasını əlbəttə ki, yersiz hesab edirlər. Azərbaycan cəmiyyəti bir mənalı şəkildə belə açıqlamaları mənfi qiymətləndirir. İlham Əliyev belə açıqlamalarla cumhuriyyət qurucularına heç bir zərbə vura bilməz. Və belə açıqlamalarla olsa-olsa bir az da xalqdan uzaq düşə bilər, bir az da xalqla sonuncu bağlarını da qopara bilər və Azərbaycan cəmiyyəti yalnız təəssüf edə bilər ki, bugün Azərbaycana rəhbərlik edən şəxs bu dövlətin qurucularına qarşı bu qədər kinli və qərəzlidir.